Rusiya Qarabağda eskalasiya fonunda Azərbaycan və Ermənistanla təmasdadır. İTV-nin Moskva müxbiri xəbər verir ki, bunu Kremli mətbuat katibi Dmitri Peskov bildirib. Onun sözlərinə görə Moskva Bakı və İrəvanla o cümlədən hərbi çıların xətti ilə təmasdadır. Kremlin sözçüsü Rusiyanın Qarabağdakı vəziyyətin nizamlamasının diplomatik müstəviyyəyə qayıtması üçün çalışdığını da söyləyib. Rusiya Federasiyası Qarabağda gərginliyin kəskin artması və hərbi əməliyyatların başlanmasından narahatdır. Moskva Bakı və İrəvanı yeni reallıqları nəzərə alaraq Qarabağ özlə üç tərəfli razılaşmalara əməl etməyə çağırır. Peskov Qarabağdakı vəziyyət fonunda Rusiya Federasiyası Ermənistan və Azərbaycan arasında yüksək səviyyəli təmasların olmasını istisna da etmir. O qeyd edib ki, Qarabağdakı sülh mərammlarının təhlükəsizliyi Kremlin üçün prioritetdir. Hələ ki, onların həyatı üçün təhlükələr barədə məlumat yoxdur. Sülh mərammlar öz funksiyalarını yerinə yetirirlər, lakin regionda vəziyyət ağır olaraq qalır. Onlar münaqişə tərəfləri ilə birbaşa təmasdadır. Moskva ümid edir ki, Bakı və İrvanı güc metodlarından əlcəkib danışıqlar masasına oturmağa inandırmaq mümkün olacaq. Rusiya Bakı ilə İrəvan arasında sülh yolu ilə nizamlama imkanını görür. Bunlar mövcud üçtərəfli əsaz işlərdir. Kremli sözçüsü Qarabağda hərbi əməliyyatların başlanması ilə bağlı Rusiyaya əvvəlcədən xəbərdarlıq edilib-edilmədiyini təsdiq edə bilməyəcəyini söyləyir.